Son illərdə Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda ekoloji vəziyyətin yaxşılaşdırılmasına, yeni yaşıllıq zolaqları, meşə massivlərinin salınmasına, mövcud yaşıllıqların sahəsinin daha da genişləndirilməsinə xüsusi diqqət göstərilir. Ölkəmizdə bu siyasətin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Ümumilli lider Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə ətraf mühitin mühafizəsinə, az yaşıllığı olan ərazilərin, o cümlədən də Bakı və Abşeron yarımadasının təbii landşaftının yaşıllıq zolaqları, meşə parklarla zənginləşdirilməsinə, Bakının yaşıllıqlar şəhərinə çevrilməsinə çox böyük önəm verib. Hazırda ölkədə həyata keçirilən dövlət siyasətində ekoloji məsələlərin həllinə xüsusi diqqət göstərilir. Ekoloji mühitin dayanıqlı mühafizəsinə nail olmaq məqsədi ilə mühüm layihələr həyata keçirilir. Azərbaycanda ekoloji durumun yaxşılaşdırılması istiqamətində görülən işlərə birinci xanım Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondu da böyük töhfələr verib. Birinci xanımın təşəbbüsü ilə 2019-cu ildə mütəfəkkir şair İmadəddin Nəsiminin yubileyinə həsr olunan aksiyada ölkə üzrə bir gündə 650 min ağacın əkilməsi ümumilikdə ölkənin ekoloji durumuna çox müsbət təsir göstərməklə yaşıllıq zolaqlarının miqyasının artmasına səbəb olub. Heydər Əliyev Fondunun vitse prezidenti, Aidiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın rəhbərliyi ilə ekoloji mühitin sağlamlaşdırılmasına, yaşıllıqların artırılmasına hesablanan layihələr də əhəmiyyəti ilə seçilir. Neft və digər istehsalat tullantıları ilə çirklənmiş ərazilərin, lay suları altında qalan torpaqların ekoloji vəziyyətinin yaxşılaşdırılması məsələsinə dövlət səviyyəsində xüsusi diqqətlə yanaşılır. İndiyədək bu istiqamətdə çox uğurlu layihələr reallaşdırılıb. Abşeron yarımadasında ekoloji mühitin sağlamlaşdırılması istiqamətində həyata keçirilən layihələrdən biri də təhlükəli tullantılarla çirkləndirilmiş keçmiş yodbrom zavodunun Suraxanı rayonu ərazisindəki tullantı poligonu idi. Bu ərazi əvvəllər ekoloji cəhətdən normalara uyğun gəlmirdi, ekoloji tələblərə cavab vermirdi. Görülən işlər nəticəsində hazırda ərazinin ekoloji durumu normalara tam uyğunlaşdırılıb. Burada icra olunan layihənin birinci mərhələsində 2018-2019-cu illər ərzində 67 hektar ərazi yod, brom və digər neft tullantılarından təmizlənib. Drenaj və suvarma sistemləri qurulub. Əraziyə 52 mindən çox müxtəlif növ ağac, kol tincləri əkilməklə geniş meşə park salınıb. Hazırda həmin ərazinin qalan 100 hektarlıq sahəsində layihənin ikinci mərhələsinin icrası prosesi davam etdirilir. 2020-ci il ərzində təmizlənmiş ərazilərdə Abşeronun iqliminə uyğunlaşdırılmış Eldar Şamı, Avropa Zeytunu, Həmşə Yaşıl Sərv, Arizona Sərvi və digər Həmşə Yaşıl ağac, kol növlərinə aid ümumilikdə 82 min tincin əkilməsi planlaşdırılır. Layihənin icrası nəticəsində havalimanından Bakı şəhəri istiqamətində zığ şosesi boyu hər iki istiqamət yaşıllıq zolaq olacaq.